Əziz izləyicilərimiz, əziz şagirdlərimiz, əziz tələbələrimiz, əziz valideynlərimiz, biz Çağdaş Təhsil Komandası olaraq dəfələrlə İngiltərə şəhərinin təhsilindən hər zaman gözəl mövzu məqalələr hazırlamışıq. Əlbəttə ki, mən Vüsal Kəlbəzəri, Çağdaş Təhsil Mətbuatı rəhbəri hər zaman İngiltərin təhsilindən və bu regiondan gözəl mövzu məqalələr hazırlamışıq. Əməkdar müəllimlər, tərək medal almışlar, qabasını döşün almış müəllimlər haqqında hər zaman gözəl mövzu məqalələr hazırlamışıq və 6 salı məktəbin də hər zaman uğur əmanətlərini mən işlanmışam. Əlbəttə ki, 6 salı məktəbin direktoru başda Xurşud müəllim olmaqla bütün müəllim kollektivinə öz adına dərin təşəkkür edirəm. Bəli, Xurşud müəllim yaxşı müəllim olduğu üçün, yaxşı direktor olduğu üçün onun müəllim kollektivi də yaxşıdır. Və o müəllim kollektivinin gözəl təhsili, gözəl tədris elədiyinə görə bizim gözəl balalarımız da yaxşı təhsillərini gözəl mənimsəyirlər. Və indi mən sizi bir ilk balamızla tanış edəcəm. Adın soyadın qısaq bala? Qasıman Mustafa. Qasıman Mustafa, çox gözəl. Gələcəkdə inşallah hansı sənətə peşən sahib olmaq istəyirsən? İnşallah, arzu edirik gələcəkdə ən yüksək balla ali məktəbə qəbul olasan, polis olasan, biz də səndən bağlı gələk, gözəl çəkilişlər edirik. Yaxşı, məktəbdə ən çox sevdiyin müəllimlərin adlarını deyə bilərsən mi? Gözəl müəllim, Salə müəllim, sonra Aysu müəllim. Çox gözəl, sonra? Xurşud müəllim. Çox gözəl, biz də fürsətdən istifadə edib bütün müəllim kollektivini öz adımızdan dərin təşəkkür edirik. Arzu edirik ki, sən inşallah ali məktəbə ən yüksək balla qəbul olasan, prezident təqaüdçü olasan, biz də səndən bağlı gələk gözəl çəkilişlər edəyəm. Və sənin təhsil almanda daha çox əziyyət çəkən, biz bildiyimizə görə, həm də anam. Eləmi? Adın nədir anam? Sevil. Sevil xanıma da dərin təşəkkür edirik. Və inşallah o gün olsun ki, sən təkcə Sevil xanımın deyil, həm də Mingəçevir şəhərinin başımıza eləyəsən, Azərbaycanımızın başımıza eləyəsən. Bax, bu günlərin 2024-cü il 21 aprel tarixidir. Bizə nə söz verirsən? Gələcəkdə necə şagird olacaqsan? Necə tələb olacaqsan? Necə övlad olacaqsan? Vətənimizə layiq övlad olmağa söz verirsən mi? Bəli. Biz də sənə söz veririk ki, hər zaman sənin uğur və nailiyyətlərini şifalandıracağıq. Uğurların bol olsun, nailiyyətlərin bol olsun və mənim Vüsal Kəlbəzəri mən təbrik edirəm. İnşallah uyğun olsun ki, təkcə bu Azərbaycan Respublikasının qabaqsız müəllimləri, şagirdləri olan jurnal deyil, dünyanın qabaqsız ziyalıları və istedadları olan jurnalda inşallah çıxasan adam. Uğurlarınız bol olsun, nailiyyətlərin bol olsun. Təşəkkürlər, minnətdarım. Əziz izləyicilərimiz, əziz tələbələrimiz və şagirdlərimiz, biz dəfələrlə Mingəçevir şəhərində olduğumuz müddətdə hər zaman bütün məktəblər haqqında, bütün məktəbin müəllimləri və şagirdləri haqqında hər zaman gözəl mövzu videolar hazırlamışıq, məqalələr hazırlamışıq, jurnallar hazırlamışıq. Mənim şəxsən Vüsal Kəlbəzəri olaraq 18 kitab müəllifi olaraq hər zaman bu şəhərdə ən çox hörmətini saxladığım gözəl məktəb direktorlarından biri də bizim Xurşud müəllimədir. Bəli. Xurşud müəllimə gözəl müəllimədir, gözəl pedaqoqdur, gözəl təhsilli işini sevən insandır və əlbəttə ki, onun kollektivi də gözəldir. Əlbəttə ki, o kollektivin yetişdirdiyi şagirdlər də gözəldir. O şagirdlərdən biri də bizim Süleyman balamızdır. Mən istəyirəm, sizi təqdim elədim, sizə təqdim, amma istəyirəm özü ilə bağlı danışaq, özü təqdim eləsin. Adın, soyadın, atanın adı. Süleyman Süleyman, özüm adımdır. Atam da Süleyman Fərik. Eyvah, çox gözəl. Belə deyilən də, Süleymanov Süleyman, kim olur? Eyvah, zəhəl, çox gözəl. Neçənci ildə anadan olmuşsan? 2012. 2012-də. Neçənci ildə oxuyursan? 6. 6-cı ildə. Gələcəkdə inşallah hansı sənəti peşən sahib olmaq istəyirsən? Yəni, polis olmaq istəyirsən, müəllim olmaq istəyirsən, həkim olmaq istəyirsən, kim olmaq istəyirsən? Yəni, beynində biznesmen olmaq istəyirsən, ola bilər ki, hansısa bir şirkətdən rəhbər olmaq istəyirsən, nə işlə məşğul olmaq istəyirsən? Hərbiçi olmaq istəyirsən, inşallah. Atası hərbiçidir. Çox gözəl. Atanın adı nə idi? Eyvaz bəy. Eyvaz bəy hərbiçidir və vətənimizin qorunması üçün əldən gələn əsirgəmir. Biz də çox şad olduq ki, sən də atanın yolunu tutub hərbiçi olmaq istəyirsən. Və arzumuz budur ki, inşallah gələcəkdə Dərəliyəzdə, Dilicanda, Təbrizdə, Borçalda, Dərbənddə Azərbaycan bayrağını sancan Azərbaycanımızın qəhrəman övladlarından biri olasan. Olarmı? Amma bizə dilbaş olmaq lazımdır, eləmi? Hə, sənə təbrik edirəm, uğurların bol olsun, nailiyyətlərin bol olsun. O gün olsun ki, vətənimizin başını uzun eləyəsən. Məktəbdə ən çox sevdiyim müəllimlər deyir, görün bir də təkrar edirlər. Gürcan müəllim, Salə müəllim, Şəms müəllim. Bəli. Mahrəm müəllim, Aysu müəllim. Başda xoşdur. Bəli, başda da xoşdur müəllim. Biz o müəllimlə hər günəzadımızdan dərin təşəkkür edirik. Uğurlar bol olsun. O gün olsun ki, məktəb inşallah ilmə yaxşı məktəb müsabiqəsinin qalib olsun. O gün olsun məktəbiniz yenidən bərpa olsun, yenidən dikilsin, müasir standartlara cavab verən bir bina ilə inşallah təmin edilsin.
Və biz də gələk o məktəbdə gözəl çəkilişlər eləyək. Sənə uğurlarımız, arzumuz olur ki, uğurlarım bol olsun. Gələcəkdə hansı sənətin peşəyə sahib olmağına baxmayaraq, vətənimizin dəyər vətəndaşı olasın. Gələcəkdə inşallah hansı sənətin peşəyə sahib olmağına baxmayaraq, Azərbaycanımızın bayrağını yüksəklərə qaldıran Azərbaycanımızın dəyər vətəndaşlarına olasın. Mən Vüsal Kəlbəcəri və bizim rəhbər şəxslərimiz Nigar xanımdır. O cümlədən də Əflatun demək Füzulidən olandır. Əziz izləyicilərimiz, əziz şagirdlərimiz, əziz tələbələrimiz, əziz valideynlərimiz, biz Çağdaş Təsir komandası olaraq bu günlərim Azərbaycanımızın çox gözəl rayonlarından biri olan Toz rayonunda. Toz rayonunda biz çoxlu sayda müəllimlər, şagirdlər, tələbələr haqqında çoxlu sayda çəkilişlər eləmişik və bir müddət əvvəl də Aşağı Quşlu kənd tam orta məktəbinin qabaqcıl və nümunəvi şagirdlərindən çəkilişlər eləmişdim. Onlardan biri də Qasımzadə Amir balamızdır. Amir bala, biz daha səni xoş gördük. Uğurların bol olsun. Adın, soyadın, atanın adı? Qasımzadə Amir Elçin. Amir, çox gözəl. Gələcəkdə inşallah hansı sənətin peşən sahib olmaq istəyirsən? Banka işçisi. İnşallah, arzu edirik gələcəkdə sən vətənimizin dəyəri vətəndaşı olasan. Və gözəl bala, sənin adın nədir? Anir balamı, səni də təbrik edirəm. İnşallah o gün olsun, sən də qardaşın kimi yaxşı oxuyasın və atanız kimi vətənimizin layiqli övladı olasınız. İnşallah. Və məktəbdə ən çox sevdiyiniz müəllimlər hansı müəllimlərdir? Adı nədir müəllimin? Müəllimin adı nədir? İngilis dil müəllimin adı Cüday müəllim. Ana dilindən riyaziyyat müəllimin adı Şadə müəllim. Çox gözəl. Təbiət ana dili riyaziyyat. Təbiət müəllimin adı Malal müəllim. Ana dil müəllimin adı Rüşən müəllim. Riyaziyyat müəllimin adı Rüyan. Çox gözəl. Biz sizə uğurlar diləyirik, nailiyyətlər diləyirik. Hər zaman vətənimizin başını ucu eləyəsiniz. Çağdaş Təsir komandası olaraq bizim arzumuz odur ki, gələcəkdə hansı sənəti peşən sahib olmağına baxmayaraq vətənimizin dəyər vətəndaşları olasınız. Uğurlarınız bol olsun, nailiyyətləriniz bol olsun. Və mən istəyirəm bu gün bizə söz verəsiniz. 2024-cü il 22 aprel tarixidir. Gələcəkdə vətənimizin layiqli vətəndaşı olmağınıza, atanızın, ananızın əziyyətini yerə vurmayacağını söz verirsinizmi? İnşallah. Anço müəllimlərdən daha çox sizə əziyyət çəkən valideynlərin. Atanızın adı nədir? Elçin. Elçin bəy Qarabağ qazisidir. Torpaqlarımızın erməni işğalatından azad olunmasında, qorunmasında, müdafiə olunmasında bacardığını edibdir. Vətənimiz üçün canını fəda verən Azərbaycanımızın qəhrəman övladlarından biridir. Ona görə də fürsətdən istifadə edib atana da dərin təşəkkür bildirirəm. Mən adım Vüsal Kəlbəcəri və bütün döyüşlərin şahid olmuşuq. Tərtərdə olmuşam mən də və bütün qazilərimizə, bütün şəhid ailələrinə qarşısına baş əyirik. Onlara öz adımızdan dərin təşəkkür bildiririk. Sizə uğurlar diləyirik, qoçaq bala. Çağdaş Təsir komandası olaraq o gün olsun ki, hər zaman vətənimizin başınıza eləyəsiniz. Təşəkkürlər, minnətdarım. Əziz izləyicilərimiz, əziz şagirdlərimiz, əziz tələbələrimiz. Biz bu günlərim Çağdaş Təsir komandası olaraq çox gözəl rayonlarımızdan biri olan Toz rayonunda. Toz rayonunda bizim qabaqcıl və nümunəvi şagirdlər, müəllimlər haqqında dəfələrlə məqalələr hazırlamışıq. O gözəl balalarımızdan biri də bu günlərin bizim qonağımızdır. Gözəl bala, adın, soyadın nədir? Adım Rüqəyədir, soyadım Abdullayev. Abdullayev Rüqəyə, kim qızı? Yusuf qız. Gələcəkdə böyüyəndə hansı sənətin peşən sahib olmaq istəyirsən? Uşaq həkimi olmaq. İnşallah, arzu edək gələcəkdə ən yüksək balla, inşallah ali məktəbə qəbul olasan, bakalavr təhsil alasan və magistri qutarasan. Nənəsi, bir daha sizi də xoş gördük. Uğurlarınız bol olsun, nailiyyətləriniz bol olsun, nəvənizin yəni. Nə arzu edirsiniz nəvənizə? Sağlam canı olsun. Amin. Bir də geçsin ali məktəblərdə yaxşı vəzifə sahib olsun, oxusun, yaxşı vəzifəsi olsun sonra. Həmişə oxumaq, yüksək bildirim. Adınız nədir nənəsi? Abdullayeva Məhəbbət Nadir. Çox gözəl. Bizim gözəl nəvənizin adı nədir, balaca nəvənizin? Zəhrə. Zəhrə, adı ilə yaşasın. Və biz Çağdaş Təsir komandası olaraq uğurlar dilərik. Rüqayə balamıza da, Zəhrə balamıza da. O gün olsun ki, inşallah hansı sənətdə peşədə işləməklərinə, olmaqlarına baxmayaraq, vətənimizin dəyər vətəndaşları olsunlar. Biz Çağdaş Təsir komandası da gələk gözəl müsahibələr götürək. Təşəkkürlər, minnətdaram.